Rusiyada polis tərəfindən güllələnərək qətlə yetirilən 19 yaşlı vəkil Abdullayevin yaxınları günahkarların cəzalandırılmasını tələb edir. Gənci qətlə yetirən polis əməkdaşının azadlığa buraxılması onların ciddi etirazına səbəb olub. Bizim tələbimiz Rusiyada qanun, qanuna düz baxılsın. Yalnız və yalnız onun qanun çərçivəsində cəzası verilsin. Əgər o həm biz uşağımızı itirək, bizim üçün ağır ki, uşağımızı itirməkdir. Bir də onun azadlığa buraxılması bizdən ötürü, o da ikinci itkimiz olar. Hazırda buraxılıb azadlığa həmin polis. Yox, biz tələb eləyirik, buraxılmasın. Belə əziyyətli ölüm verən insan polis işçisidir, patroldur, nədir? Öz cəzasını çəksin. Mən hamınızdan xahiş edirəm, bütün kanallardan, Gürcüstan, Azərbaycan kanallarından səfirlikdən xahişim odur ki, tələb eləsinlər. Hadisə mayın 28-də Novosibirsk vilayətində olub. Polis bir neçə azərbaycanlı gəncin olduğu avtomobili saxla əmrinə tabi olmadıqları üçün dayandırıb və həmin şəxslərdən birini tutaraq patrul avtomobilinə aparıb. 19 yaşlı vəkil Abdullayev isə yoldaşlı polislərin əlindən almağa çalışıb. Polis vəkili bir neçə dəfə vurub, ardınca isə tapancanı çıxararaq ona atəş açıb. Nəticədə gənc başından yaralanıb və xəstəxanada keçinib. Məhkəmə polis əməkdaşının həbsi barədə qərar versə də, Rusiya İstintaq Komitəsinin rəhbərinin tələbi ilə o həbsdən azad edilib. Qeyd edək ki, vəkil Abdullayev əslən Gürcüstanın Dmanis rayonundandır və burada dəfn edilib.